Dostlar salam, hər vaxtınız xeyir olsun. Xırdalan şəhərindəyik. Yeni bir həyət evi çəkib sizə təqdim edirəm. Prospekt yolunun demək olar ki, tam kənarındadır. Çox qısa bir məsafədə yerləşir. Çoxdan tikilisidir. Evin alt hissəsinə keçmək üçün yeri var, zirzəmisi var, yəni havalanması var. İsitmə sistemi kombidir. Sənəd kupçadır. 3 otaqdan ibarətdir. Kombisi işlək vəziyyətdədir. Yaxşı kombisi var. Qalxaq evin içərisinə, hündür quru ərazidir. Çox gözəl, keyfiyyətli bir evdir və qiymət də münasib qiymətdir. Belə deyək, bazarda bu qiymətə bina evi almaq istəsəniz, yalnız 2 otaqlı bir mənzil ala bilərsiniz. Və birdən 2-yə düzəlmə və yaxud da ki, birdən 3-ə düzəlmə belə bir ev almaq imkanı olar. Kupçasız. Kupçalı almaq olar, məsəl üçün birinci və axırıncı mərtəbə. Bura mənzilimizin bir otağıdır. Qranit olan hər bir yer istipoldur. Həm bu otaq, həm giriş hissə, həm də ki mətbəxi. Burada yerləşir evimizin bir otağı. Qonaq otağı kimi nəzərdə tutulub. Görürsünüz, TV stand yeri. Çox gözəl təmir olunub mənzil, daha doğrusu ev. Burada yerləşir növbəti otaq. Yataq otağı. Orijinal 3 otaqlı qoşa daşla inşa olunub və mətbəxi. Mətbəxin də yeri istipoldur. Gördüyünüz kimi səliqəli mətbəx mebeli yığdırılıb. Qeyd etdim, sənəd kupçadır. Burada sanitar qovşağı, sanuzel yerləşir. Olduqca səliqəli təmir olunub, asma tavanla yığılıb. Bütün aksesuarlar mövcuddur. Qiymət açıqlama bölməsinə qeyd olunacaq dostlar. Ətraflı bizimlə əlaqə saxlayın. Bu və digər mənzillər, evlər haqqında.